not that sad. To, to, be, re, mi, mi, fa, fa, mi, mi, re, re, to, to. Молодец, Ergensin. Bu çalmadım. Bilsen, молодец. Ben bir de dolma dolma. Thank you.
Bu alətimə Rusiyadan bir izləyicim göndərib. Təşəkkür edirəm o izləyiciyə də.
Yavaş. Güzel. Zahmet olmasın unutsan. Unutursan. Tatlı. Et onu. Kızardırdık. Et mi? Var baba. Ay moment. Yedim uzun dedi. Apa, zor boladı. Katla rahmet. Azerbaycan'dan Uzbekistan'a salamlar.
Salam dostlar, xoş gördük hər birinizi. Bu günləri özümüzdən bir yemək hazırlamaq istəyirik. İnşallah ki, yaxşı alınar. Belə də çay üçün ədvalar almışıq. Solma çiçəyidir, it burnu, sarı çiçək, Məkkə gülü deyirlər. Bu gülün adını bilmirəm. Lavanda, qara çay, biyan kökü, qızıl gül qönçəsi. İnşallah ki, yaxşı alınar. Bir də ki, jasmin gülüdür. Dostlar, bunu çayın içərisinə atanda böyük bir gül olur, yekələnir. Yan kökümüz. Azerbaycan çayından yoxdur da. Vabşi Azerbaycan çay süfrəsindən yoxdur. Samavar çayı bitkilərin hamısından çayın içində dəmlənib ləzzətli sərin hava. Bütün çiçəklərdən vardı ya, çox gözəl dağdı. Belə bir təkcənəsə. Bir kula qura dəyməliyin, sən? Ey, qurum, dağıtdım, deyirəm. Əzdən ki, sakit durun.
biraz unutma bunu. Sos açtım. Geldi. Değerli dostlar, böyle bir kebap görmüştünüz, tandırda yapıştırma. Obelisimo. Bu, Naxçıvan mətbəxidir. Qədimi Naxçıvan mətbəxi. Eh, deyir, gözümüzdən çıxartmışıq, yüzdür Naxçıvan. Naxçıvan mətbəxi. Bu, Şəmkir mətbəxidir, hansı ki biz indi kəşf elədik bunu. Gələn dəfə, artıq bu divara başqa ətlər yapışdıracaq. Bunu eksperiment elədik, deməli alınır. Siz də yoxlaya bilərsiniz, çox dadlıdır. Hoppa! İki tane kartoşkanı yapıştırdım buraya, o da yapıştı. Pişir mi? Pişir mi? Pişir.
O bilən çıxar, o bilən çıxar. Uşaqlar da məktəbdədir. Mən özümüz oturacaq. Ümmətər çıxarmıyor. Bunu çıxardın mı? Hə, çıxardım da bir. Səhər, gəl. Hacım. Əsas bu deyə. Bu, bırak. Simli bu, simli bu. Gözü. Hadi bak. Aferin kızım, aferin. Onu bu götüre iyi sonra bakalım. Ama bak. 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 Böyle güzel çekim alasın. Ama kendin kralı giyiyor bunu biraz daha. Zehra gel. Biraz kırkırtı olmalıdır. Salam dostlar, hoş gördük hər birinizi. Bugün balıq pişirdik. Balığı təmizləyəndə çox çətinliklə təmizlənir. Amma mən buna bunun asan yolunu sizə demək istəyirəm. Möhkəm qaynanmış suyu balığın üzərinə tökürük. Beləcə eləyən kimi təmizlənir. Balığın içərisinin ətini dərisindən ayırırıq. Bu mənim özümə məxsus buğlamadır, balıq buğlamasıdır. Bunun üçün bizə lazımdır balıq, kartoşka, göy şirin biber, reyhan, limon, pomidor. Balığın ətini ət maşından keçiririk. Balığı ət maşından keçirdikdən sonra pul biber əlavə edirəm. Duz əlavə edirəm. Qara istiyot əlavə edirəm. Kəkliyot əlavə edirəm. Yaxşıca bunu yoğururam. Thank you.
Balığın içərisini duzlayırıq. Kartoşkalar laylay doğrayırıq. Biberi laylay doğrayırıq. Limonun üz qabığını soyuruq. Bunların hamısını duzluyuruq. Balığın ətini balaca-balaca götürürük. Balığın ətini belə kotlet formasında, indi kotlet formasında eləyirik. Yığırıq balığın içərisinə. Bir lay balığın ətindən, bir lay kartoşka, biber, reyhan yarpağı, petruşka yarpağı. Bu formada yığırıq, ardıcılığı bu formada da davam edirik. Yenə balığın əti. Kartoşka, biber, reyhan yarpağı, petruşkanın yarpağı, aralarına limon dilimləri qoyuram. Çox qoymuruq, həddən artıq turşu olmasın. Bir dənə şirin biberin ortasını kəsirik. Petruşka nəriyhan içərisinə qoyuruq. Bir dilim də limon qoyuruq. Və bax, balığın iç ağız hissəsinə yerləşdiririk. Çörək xəmiri qatıram. Undu, duzdu, mayadı. İsti su ilə xəmiri yoğururam.
bir şirniyatımız, bir yemeğimiz, bir çöreğimiz. Üçü bir yerde pişecek inşallah. İndi de sütlü çöreğin xəmirini hazırlayacağım. 5 stəkan unla 200 gram yağı humaz edirik. Yarım paket maya, 2 adet yumurta əlavə edirəm, yarım stəkan süt, stəkan yarım şəkər, azca qida boyası, limon rəngi, qaynar su, 1 stəkan, xəmir yoğururuq. Xəmirimiz hazırdır. Qoyaq dincəlsin xəmir. Kətə xəmiri hazırlayırıq. 400 stəkan un, 300 qram yağdır. Yağla unu umac edirəm. Bir ədəd yumurta, bir stəkan qatıq, bir çay qaşığı da soda. Soyducuya qoyuruq, yarım saat soyducuda dursun.
kümelsin. Yavaş. Bırak, bırak, bırak. Yavaş. Sarımsağın başını belə bağlayanda dibinə verir də, dibi böyük olur. İçliyi hazırlayırıq. Stəkan yarım şəkər, stəkan yarım un. 150 qram kərə yağı. Thank you.
Bellissimo. Ellerine sağlık. Süper.
Oh, bellissimo! That's a beautiful bit of this.